Azərbaycan əsilli məşhur fransız fotojurnalist Rzade Qati Xankəndi şəhərinin yeni fotolarını lentə alıb. Şəkilləri öz sosial şəbəkə hesablarında paylaşan Degati şəhərin tarixi ilə bağlı məlumatları da oxucuların diqqətinə çatdırıb. Xankəndi və yaxud Xanın kəndinin əsası 17-ci əsrin sonunda Qarabağ xanlığının və Şuşa şəhərinin banisi olan Pənahəli xan Cavanşir tərəfindən qoyulub. Şəhər əsasən xan və ailəsinin ailəvi olaraq toplandığı məkan kimi istifadə olunub, deyə fotoqraf yazıb.